Xarici təhsil şənbəsinin növbəti buraxılışı ilə qarşınızdayız. Finlandiya təhsillə bağlıdır. Soyuq ölkənin isti təhsili, keyfiyyətli təhsil haqqında qısa bir məlumat verəcəyik. Həmişə olduğu kimi random suallarla qarşınızdayıq və bunları cavablandırmağa çalışacağıq. İlk sualımız, bank hesabına nə qədər pul göstərmək lazımdır? Finlandiya təhsil üçün bank hesabınızda 10.000 avronun olması minimum kifayət edir ki, siz oturuma müraciət edə bilərsiniz. Qısa bir məlumat verim ki, Finlandiyada viza yox, birbaşa oturuma müraciət edirsiniz. Onlayn oturuma müraciət etdikdən sonra sənədləriniz, oturum sənədiniz uğurlu olarsa nəticəniz Ankaraya göndərir və siz gəlib Ankaradan götürə bilirsiniz sənədinizi. Yaşayış xərcləri aylıq nə qədər tutur? Finlandiya bildiyiniz kimi, yəni Avropanın və dünyanın bahalı ölkələrindən biridir. Həm yaşam, həm təhsil nisbətən yüksək avroda təmin olunur və Finlandiyada yaşam ortama 1000-1200 avro civarı aylıq minimum düşür ki, bir tələbənin həm yataqxana, həm də yaşam xərcləri 1000-1200 avronun üzərində olur. Bank hesabına nə qədər pul göstərmək lazımdır? Bu sualı məncə cavablandırmışdım, amma minimum 10.000 avro göstərməyiniz arzu olunur və məsləhətdir. Bundan əlavə sponsorluq göstərsəz daha yaxşı olar. Magistr təqaüd üçün minimal hansı göstəricilər olmalıdır? Finlandiyada iki cür təqaüd var. Full və partial scholarshiplər. Full-la partialın fərqi nədir? Full həm təhsil haqqını azad edir, həm də ekstra yaşam xərcinin üçün stipendiya verir. Partial isə sadəcə təhsil haqqına müəyyən bir 100%-ə qədər, 50%-ə qədər endirimlər verir ki, scholarshiplə təmin eləmir. Arzu olunan GPA yüksək olmasıdır. Yəni çalışdığınız qədər GPA-nızı yüksək saxlayın. Biz adətən məsələ gördüyümüz 85 üzərində olması, 7-7-5 ay altı olmasıdır ki, ekstra ciyari qiymətlər, iş təcrübəsi və s. olsa əla olar. Əvvəlki illərdə bizdə qazanan tələbələr olub Finlandiyada. Onlar pulsuz təhsilə düşmüşlər və nəticələri 90-ın üzərində idi. Ortalama belə sizə qısa bir info verim. 70 GPA və 8 IELTS-a qəbul şansı varmı? Finlandiya universitetlərində GPA-nın yüksək olması arzu olunur. IELTS-ınız kifayət qədər yaxşıdır, yəni 8, 6-5, 7 IELTS minimum olsa kifayətdir ki, siz müraciət eləyəsiniz və uğurlu olasınız. Ondan əlavə GPA-nıza baxacaqlar. 70 təqaüd üçün çox aşağı bir nəticədir, amma universitetdən qəbul olmağınız üçün kifayət eləyəcək ki, universitetlərin təhsil haqqısı bir yaxınlığı qeyd etdiyim kimi 10-12 min avrodan başlayır. Azərbaycanlı tələbələr üçün qalxalar gedir. Oxuyarkən işləmək olarmı? Oxuyarkən işləmək olar. Legal olaraq 20 saat işləyə bilirsiniz. Part-time işləyə bilirsiniz tələbə kimi. Sadəcə Finlandiyada həm havanın şəraitindən, həm də dərslərin biraz ağır olmasından, yəni tələbəmiz adətən işləmək yox, oxumağı daha çox üstün tutur. Full scholarship varmı? Bununla bağlı deyim kimi, yaxında qısa bir info verdim. Yenə də qısa bir info verə bilərəm ki, full scholarship var. Adətən universitetlərlə paralel eyni anda müraciət olunur və Finlandiya universitetlərinə müraciəti çalışın ki, ortamın yanvar ayının ortalığına qədər müraciətinizi tamamlayasınız. Çünki əksər universitetlərdə yanvarın əvvəli və yanvarın ortası bitir. Noyabrda müraciətlər başlayır və yanvarın sonuna kimi davam edir. Bu səbəbdən yəni, ən gecə yanvarın əvvəlləri və ortası müraciət etməyiniz məsləhətdir və tövsiyə olunur. Məzun olduqdan sonra qalmaq mümkündürmü? Qalmaq mümkündür. Demək olar ki, bütün Schengen ölkələrində, getdiyiniz ölkədə bitirdikdən sonra 9 ay minimum iş axtaran kimi qala bilirsiniz. İş tapdıqdan sonra isə artıq təhsilinizi bitirmiş və karyeranızı davam etmiş ola bilərsiniz. Viza neçə müddətli verilir? Buna da videonun əvvəlində cavablandırdım. Belə deyim, yəni siz bir qəbul almısınız, artıq viza yox, birbaşa oturuma müraciət edirsiniz. Finlandiyanın onlayn oturum saytı var. Sənədlərinizi, bütün infolarınızı orada qeyd edirsiniz. Ortalama 1 ay, 2 ay civarı prosedur çəkir. Sənədləriniz təsdiqləndikdən sonra isə Ankaraya göndərilir. Sənədləriniz təsdiqləndikdən sizə oturum təqdim edirlər. Gedib Ankaradan, səfirlikdən oturumunuzu götürüb, oradan da Finlandiyaya giriş edə bilirsiniz. Suallarımız bu qədər idi. Qısa bir məlumat verim dediyim kimi. Finlandiyada həm bakalavr, həm master təhsil edə bilərsiniz. Təhsil haqqı 10-12 min avrodan başlayır. Təqaüdlər adətən master üçün olur. Bakalavr və PhD üçün adətən təqaüd ayrılmırlar. Müraciət tarixləri noyabrdan açılır. Təxminən məsləhət olan tarix yanvarın ortasına kimidir ki, müraciətlərinizi tam olaraq tamamlayasınız. Tələb olunan sənədlər də ki, arzu olunan GPA-nın 85 üzərində olması və 6-5-7 IELTS-ınız olmasıdır ki, bunlar olduğu halda müraciətə eligible sayılırsınız. Amma rəqabətə tab gətirməniz üçün ekstra iş təcrübələriniz, ciyari qiymət kimi sertifikatlarınız, beynəlxalq sertifikatlarınız olması arzu olunur. Yenə də əlavə suallarınız olarsa, əlimizə gələn yardımı edərik. Uğur olsun.